Azərbaycan ordusunun şanlı və uğurlu aprel döyüşlərindən 7 il ötür. 2016-cı ilin aprelində Ermənistan silahlı qüvvələrinin qoşunlarının təmas xəttində ardıcıl təxribatlarına cavab olaraq keçirilən əks əməliyyat zamanı qazanılan tarixi zəfər Azərbaycan ordusunun qələbə əzmini bir daha göstərib. Azərbaycan xalqının qəhrəmanlığının nümayişi olan və ordumuzun qələbəsi ilə nəticələnən döyüşlər həm də vətən müharibəsində tarixi zəfərə aparan yol idi. Yaşım ben, bir de kentimiz. Bura düşen momenti, evden asfalta çıkırdık, bak arz 200 metrede. Geldi düştü bura, hatta biri de bir orada düşüyor. ...2016-cı ilin aprelin 2-sində Ermənistan silahlı qüvvələrinin təxribatına cavab olaraq Azərbaycan ordusu əks hücum əməliyyatı ilə düşməni ağır məğlubətə uğratdı. Füzuli, Cəbrayıl və Ağdərə rayonlarının işğal altındakı ərazilərinin 2000 hektardan çox hissəsi azad olundu. Goranboy rayonu və Naftalan şəhərinə təhlükə yarada biləcək Talış kəndi ətrafındakı yüksəkliklər düşməndən təmizləndi. Lələtəpə yüksəkliyi nəzarətimizə keçdi. Heç bir valideynlər narahat olmasın. Biz döyüşdüyük, vətən uğrunda döyüşürük, vətən sağ olun. Mən fəxr edirəm ki, mən öz torpaqlarımızın azadlığı uğrunda mübarizə aparıram. Bu ülkeye sağlık, hoşbadın sağlık. Hamımız bu günü gözlüyoruz. Hem de dedik ki, o günce olsun ki, döyüşeceğiz. Hem de cep satıp, ilk önce de ki, bu askerlerin valideynlerine çok sağ olayım ki, korkmak söhbəti yoktu. Əks hücum əməliyyatlarının məqsədi Ermənistan silahlı qüvvələrinin təmas xəttindəki yaşayış məntiqlərinə törətdiyi təhlükəni aradan qaldırmaq idi. 2016-cı ilin martından başlayaraq Ermənistan silahlı qüvvələrinin birləşmələri cəbhə boyu zonadakı yaşayış məntiqlərini daha sıx atəşə tutmağa başladı. Vəziyyəti gərginləşdirmək məqsədi ilə artilleriya qurularından həm döyüş mövqelərimiz, həm də təmas xəttinə yaxın yaşayış məntiqlərimiz atəşə tutuldu. Döyüşlər nəticəsində 320 erməni hərbçisi məhv edildi, 500-dən çoxu yaralandı. Beləliklə, 7 il əvvəl düşmən üzərində qazanılan hərbi uğur xalqımızın böyük qələbəyə inamını daha da artırmaqla yanaşı, ordumuzun şəxsiyyəti üçün mühüm sınaq oldu. Məğlub edilməz erməni ordusu mifi dağıldı, erməni xalqı işğalçılıq siyasətinin iflasa uğradığını dərk etdi. Ermənistan rəhbərliyi aprel döyüşləri zamanı tam şəkildə ifşa olmuşdur. Həm döyüş meydanında acı məğlubiyyətə uğradılar, həm siyasi meydanda heç bir dəstək almadılar. Halbuki o dəstəyə bunlar çox arxalanırdılar, ona bel bağlıydılar. Və ondan sonra o dəstək almadan başladılar müxtəlif ölkələri ittiham eləməyə, həmişə olduğu kimi. Aprel döyüşlərini, məğlubiyyətini axırda məcbur olub etiraf etdilər. Yax deyirdilər ki, torpaqları onlar itirmiblər, yax deyirdilər ki, o əhmiyyətsiz torpaqlardır, yax deyirdilər ki, o torpaqları onlar geri qaytaracaqlar. Bütün bunlar hamısı yalandır. Və Ermənistan rəhbərliyi özünü o qədər biabırçı vəziyyətə saldı ki, onun acı nəticələrini bax bugün də Ermənistan hiss edir. Uğurlu aprel döyüşlərinin məntiqi davam olaraq, Azərbaycan ordusu 2020-ci ilin sentyabrın 27-sindən başlayaraq 44 gün ərzində torpaqlarımızı işğaldan azad etdi. Ermənistan kapitulyasiya aktına imza atmaq məcburiyyətində qaldı.